Azərbaycan Respublikasının silahlı qüvvələri tərəfindən Qarabağ iqtisadi rayonunda keçirilən lokal xarakterli antiterror tədbirləri davam edir. Bu barədə Müdafiə Nazirliyinin mətbuat xidmətinin rəisi Anar Əyvazov keçirilən brifinqdə deyib. O bildirib ki, keçirilən tədbirlər zamanı Ermənistan silahlı qüvvələrinin birləşmələrinin məxsus minatın mərmisi ilə dolu 6 ədəd Ural markalı hərbi avtomobil və 4 ədəd minatın silahlı qüvvələrimizin bölmələri tərəfindən qənimət olaraq ələ keçirilib. Ermənistanın beynəlxalq ictimaiyyətdə çaşqınlıq yaratmaq məqsədilə sosial media hesablarında kütləvi şəkildə paylaşılan müxtəlif dezinformasiyalara, o cümlədən silahlı qüvvələrimizin güya mülki avtomobilləri, təcili tibbi yardım maşınlarını atəşə tutması barədə yaydıqları yalan məlumatlara cavab olaraq bildirirəm ki, bu əsasız iddiaları müasir dövrümüzdə mövcud informasiya texnologiyasından faydalanaraq sübut etmək olardı belə ki, əgər qarşı tərəfin iddialarının real əsası olsaydı, bununla bağlı sosial media resurslarında foto və ya video görüntülər təqdim olunardı. Onu da qeyd etdim ki, beynəlxalq ictimaiyyətdə yanlış fikir formalaşdırmaq məqsədilə qarşı tərəfin özləri tərəfindən planlı şəkildə bu kimi cinayətlərin həyata keçirilməsi və bununla Azərbaycan tərəfini ittiham etməsi ehtimalı da istisna edilmir. Anar Eyvazov deyib ki, silahlı qüvvələrimiz tərəfindən keçirilən tədbirlər çərçivəsində mülki şəxslər və heç bir mülki obyekt qətiyan hədəfə alınmır. Yalnız legitim hərbi hədəflər bölmələrimiz tərəfindən zərərsizləşdirilir. Digər vacib bir məsələni də diqqətinizə çatdırmaq istəyirəm. Döyüş xüsusatları tükənən Ermənistan silahlı qüvvələrinin birləşmələri uzunmüddətli fortifikasiya qurğularını tərk edərək yaşayış məntəqələrində yenidən tərtiblənir. Eyni zamanda Qarabağ bölgəsindəki dinc əhalini məcburi qaydada silahlandıraraq döyüş mövqelərinə cəlb etməyə çalışırlar. Bir daha Azərbaycanın Qarabağ bölgəsində yerləşən Ermənistan silahlı qüvvələrinin birləşmələrini silahı yerə qoymağa və təslim olmağa çağırır və bildirir ki, yalnız bu halda antiterror tədbirləri dayandırılacaqdır. Eyni zamanda bölgədə yaşayan erməni sakinlərinə Ermənistan silahlı qüvvələrinin birləşmələrinə yaxın durmamağa və onlara dəstək olmamağa çağırırıq. Hərbi qulluqçularımız bu çağırışlarımızı çap edilmiş məlumat vərəqələrində müxtəlif vasitələrlə yerli əhaliyə və silahlılara çatdırır. Qeyd etdiyim faktları və məlumat vərəqələrini texniki heyətin dəstəyi ilə sizə təqdim edirəm. Bundan başqa, Ermənistanın bəzi sosial media hesablarında güya silahlı qüvvələrimiz tərəfindən erməni əsilli sakinləri təxliyə edən Azərbaycan ərazisində müvəqqəti yerləşdirilən Rusiya sülhərəmli kontingentinə məxsus mövqenin və müşahiət etdiyi mülki kolonun Ateşə tutulması barədə yayılan məlumatlar yalandır və dezinformasiya xarakteri daşıyır. Belə əsasız iddialara cavab olaraq bildirirəm ki, sülh məramlı kontingent ilə davamlı şəkildə operativ qaydada təmasdaıq və onların öz vəzifələrini icra etmələri üçün tərəfimizdən zəruri şərait yaradılır. Anar Eyvazov deyib ki, hazırda silahlı qüvvələrin lokal xarakterli antiterror tədbirləri davam etdirilir. Mövcud şərait bölmələrimizin nəzarəti altındadır.